Əziz Orucovun apellyasiya şikayətinin ilkin baxışı idi. Amma ilkin baxış olmasına baxmayaraq, elə bu ilkin baxışda da aydın oldu ki, Əzizin həbs olunması üçün heç bir hüquqi əsas yoxdur. Və Ağır Cinayətlər Məhkəməsində saxta bir istintaq əsasında, saxta tərtib olunmuş aktlar əsasında deməli, ona 6 il həbs cəzası verilibdir və bu həbs cəzası bilavasitə onun iddia olunan hansısa qanun pozuntuları ilə bağlı deyil, bilavasitə onun media fəaliyyəti ilə, jurnalist fəaliyyəti ilə bağlıdır və azad sözün boğulmasıdır. Bu məhkəmə prosesi Əziz Orucovun və onun işlədiyi deməli Kanal 13-ün fəaliyyəti ilə bağlıdır. Azad mətbuatın təqib olunmasının bir hissəsidir. Azad sözün təqib olunmasının bir hissəsidir. Bugün vəkillərin verdiyi vəsadətlərdən də aydın oldu ki, Əziz Orucova qarşı deməli qaldırılmış iş hüquqi iş deyil, siyasi işdir. Azərbaycan hakimiyyətinin, İlham Əliyev hakimiyyətinin azad mətbuatı boğmaq, jurnalistləri cəzalandırmaq siyasətinin tərkib hissəsidir. Və bu günləri bax Əziz Orucov kimi jurnalistlər həbsdə olduğu halda siyasi məhbusların sayı 160 nəfər olduğu bir şəraitdə və Cümhuriyyət ilində deməli Azərbaycan hakimiyyəti digər bir məsəkəni cəmiyyətə təqdim edib, o da 11 aprel növbədən kənar seçkilərdən ibarətdir. Oğlumla bağlı fikrim odur ki, oğlum tam haqsız tutulub, heç bir günahı olmadan tutulubdur. Oğlumun Qafqaz Media Tədqiqatlar Mərkəzi Birliyi ilə heç bir əlaqəsi yoxdur. Orada onun vəzifəsi olmayıbdır. Heç bir gücü olmayıbdır. Heç bir granta, heç bir layihəyə qol çəkməyibdir, götürməyibdir. Heç bir günahı yoxdur. Oğlum düz söz üstündə tutulubdur. Amma elə demirlər, üstünə belə bir ağır cinayət qoyurlar ki, güya ki, ağır belə bir cinayət eləyibdir. Heç bir günahı yoxdur. Əziz Orucovun barəsində çıxarılmış hökmdən verilmiş apellyasiya şikayəti üzrə deməli ilkin baxış idi bu gün Bakı Apellyasiya Məhkəməsində. Bir neçə vəsadətlə çıxış elədik. Əziz Orucovun qəfəsdən çıxarılması, yəni müdafiə hüququnun təmin olunması ilə əlaqədar olaraq müdafiəçilərin yanında oturması məsələsi idi. Sonra audio-video çəkilişinin aparılması ilə bağlı bir vəsadət idi. Və ümumiyyətlə, ilkin vəsadətimiz ondan ibarət ki, cinayət işinə xitam verilməlidir. Çünki nə 192-ci maddə ilə, nə də 308-ci maddə ilə onun əməlində cinayət təşkil edilməlidir. Əsas məsələdə israr edirdik ki, işin icraatına xitam verilməlidir. Amma prosesal bir məsələlər var, prosesal qaydalar var. Müəyyən məsələlər var ki, o müşavirə otağında həll olunmalıdır. Bir yerdə müzakirə olunub, qərar qəbul olunmalıdır. Ona görə biz paralel olaraq digər vəsadətlərlə də çıxış elədik ki, əgər işin icraatına xitam verilməsə, deməli, Əziz Orucovun müdafiəçilərinin yanında oturması, məhkəmə baxışının audio-video lentə alınması, eyni zamanda deməli, araşdırmanın qismən istintaqla aparılması. Çünki birinci instansiya məhkəməsində biz vəsadət vermişdik ki, işin mahiyyəti ilə bir alasla bağlı olan deməli, şahidlər məhkəməyə çağırılıb dindirilməlidir. O vəsadət təmin olunmamışdır. Ona görə biz təkrarən apellyasiya məhkəməsində də o vəsadətdən çıxış elədik ki, həmin şəxslər çağırılıb dindirilməlidir. Çünki bilavasitə təmin mahiyyəti ilə bağlı olan sənədlərə imza atan şəxslərdir. Onlar dindirilmədən və müəyyən suallara cavab verilmədən, müəyyən məsələlərə aydınlıq gətirilmədən iş üzrə obyektiv, düzgün hüquqi qiymət verilməsi mümkün deyil. Amma təəssüflər olsun ki, bu vəsadətlərimizin heç biri təmin olunmadı. Yəni biz Əziz Orucovun artıq işinin bir hissəsi Avropa məhkəməsindədir və biz onun yaxın zamanlarda baxmağa başlamasını gözləyirik. Vəkil olaraq biz yəni hüquqi müdafiə tədbirlərimizi davam elətdiririk və ümid eləyirik ki, hansısa mərhələdə bizim yazdığımızı kimsə oxuyub, onun iddiamların əsassız olması qənaətinə gəlib, heç olmasa onu şərti cəza ilə azadlığa buraxar. Əziz Orucovun səhhəti necə olur? Əziz Orucovun səhhətində bir problem yoxdur.
saxlanma şəraiti ilə bağlı yalnız ailəsi ilə onun belə deyə Şüşə maniyə olmadan görüşünə icazə verilir. Bu da artıq mövcud qaydalara və Avropa Məhkəməsi prezident hüququna uyğun deyil. Çünki onun statusu dəyişdirilibdir, o məhkum statusundadır. İstintaq məhkəmə dövründə maniyə ilə Şüşə arasında görüş keçirilirdi ki, o müəyyən sənədlər ötürə bilər, nəsə eləyə bilər, belə də. Bunun özü də əsassız idi. Çünki onun təhlükəli olmaması açıq-aşkar görsənir. Amma hal-hazırda belə bir maniyələr yaradılır. Bundan bağlı biz müraciət eləmişik. Yəni, bunu nəzərə almasan, onun saxlanma şəraitində hər hansı bir problem yoxdur.